Əmək və əhalinin sosial müdafiəsi nazirliyi elektronlaşdırma proqramı çərçivəsində yeni və geniş funksional imkanlara malik pensiya kalkulyatoru elektron xidmətini hazırlayır. Nazirlikdən verilən xabərə görə bu xidmət vətəndaşlara onlara pensiyanın nə zaman və qanunvericilikdə nəzərdə tutulan hansı şərtlərlə təyin ediləcəyini real vaxt rejimində öyrənmək imkanı verəcək. Pensiya kalkulyatoru Əmək və əhalinin sosial müdafiəsi nazirliyi tərəfindən hazırlanan bu xidmətin Bir ay ərzində istifadəyə verilməsi gözlənilir. Bu elektron xidmət vətəndaşlara onlara pensiyanı nə zaman və qanunvericilikdə nəzərdə tutulan hansı şərtlərlə təyin ediləcəyini real vaxt rejimində öyrənmə imkanı verəcək. Kalkulyator mövcud qanunvericiliklə vətəndaşa yaşa görə əmək pensiyası hüququnun yaranacağı tarix, pensiya hüququnu əldə edəcəyi tarixdəki yaşı, hətta hər 3 pensiya növü: yaşa, əlilliyə və ailə başçısını itirməyə görə, deməli, tələb olunan sığorta stajı, pensiya kapitalı, hazırda pensiyacı olub-olmaması və digər məlumatlar təqdim edəcək. Bundan başqa vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron xidmətlərindən istifadə edərək öz pensiya kapitallarını rahat şəkildə nəzarət edə bilərlər. Beləcə işə götürənin sığorta dənçlikləri ilə bağlı fəaliyyətinə vətəndaşın nəzarəti həyata keçmiş olur. E-sosial portalına daxil olmaqla vətəndaş orada qeydiyyatdan keçir, qeydiyyatdan keçittikdə isə buna ə lazımdır şəxsiyyət vəsiqəsinin fini və mütləq öz adına olan bir telefon nömrəsi. Həmin ə, finlə və telefon nömrəsi ilə qeydiyyatdan keçdikdən sonra ə, vətəndaş mütəmadi olaraq ə, öz kapitalını nəzarət görür və nəzarət edə bilər. Yəni ə, vətəndaş işlədiyi dövrdə ə, işə götürən tərəfindən sosial təminat haqqının vaxtında ödənilib-ödənilməməsi və hətta ki ə, fond tərəfindən onun fərdi şəxsi hesabının vaxtında işlənilməsinə bir növ ictimai nəzarət eləyə bilər. Qeyd etdik ki, Dövlət Sosial Müdafiə Fondu tərəfindən yanvar-avqust aylarında ümumilikdə 1.357 min şəxsə pensiya ödənilib. Bu da ötən ilin eyni dövrünə nisbətən 23.85% və ya 576.5 milyon manat çoxdur. Nərman Kərimli, İlqar Abdullayev İTV xəbər.